Türkiyədə episentrik Qəhrəman Maraş olan ötən il baş verən zəlzələlərdə Hatay, Osmaniye, Adıyaman, Diyarbəkir, Şanlıurfa, Gaziantep, Kilis, Adana, Malatya və Elazılda 53537 nəfər həyatını itirib. 107213 nəfər yaralanıb, on minlərlə bina dağılib. Musavat.com xəbər verir ki, Seismological Research Letters jurnalının mart sayında 6 fevral 2023-cü ildə Kahramanmaraşda baş vermiş 7.7 və 7.6 bal gücündəki 2 böyük zəlzələ ilə bağlı məqalə dərc edilib. Məqalə Amerikalı geoloq Ross Stein və Türkiyədə də tədqiqat aparmış Yapon professor Shinji Todanın araştırmalarına əsaslanır. Fevralın 6-dan bölgədəki seismik aktivliyi izləyən mütəxəssislər 1 dekabr 2023-cü il tarixinə qədər 1 il ərzində 5 və daha yuxarı bal gücündə bir üç zəlzələlərin baş vermə ehtimalının ən yüksək olduğu yerləri müəyyən edibmişlər. Araşdırmanı şərh edən Türkiyəli geoloq Okan Tüysüz bildirib ki, zəlzələ bölgəsində zəlzələlər davam edir və edəcək. Bununla belə bu araşdırma 5 və ya daha yüksək bal gücündə arıçı zəlzələlərin hansı bölgələrdə daha çox yaşanacağını ortaya çıxarır. Malatiya, Adıyaman, Türköğlu, Kahramanmaraş, Kırıkhan, Hatay və Antakya-da bu ehtimalın daha yüksək olduğunu görürük. Bu bölgədəki əsas zəlzələ 7.tam 8 bal gücündə olduğundan, 6.tam 8 bal gücündə aftershock-ların yaranması ehtimalı var. Tədqiqatda gözlənilən zəlzələlərin sayı 1 ilə 3 arasında hesablanmışdır ki, bu da dünya ortalaması ilə müqayisədə gözləniləndən aşağıdır. Zəlzələlərin daha bir il davam edəcəyinə əmin ola bilərik, lakin onların ümumilikdə nə qədər davam edəcəyini deyə bilmərik. Məsələn, 2022-ci ildə Düzcədə baş verən 6 bal gücündə zəlzələ əslində 99-cu il zəlzələsinin artçı zəlzələsi idi. Aktiv şokların uzun illər davam etdiyi hallar da ola bilər.